Humanitar atəşkəs rejiminin tətbiq edilməsinə baxmayaraq, Ermənistan silahlı qüvvələri Azərbaycanın yaşayış məntəqələrinin intensiv atəşi tutmaqda davam edir. APA-nın məlumatına görə yaxın saatlarda düşmən ordusu Gəncə şəhərini yenidən raket atəşinə tutub. Raketlərdən bir neçəsi yaşayış binalarına düşərək dağıdıb. Ölənlərin və yaralananların olduğu bildirilir. Hadisə yerinə FHŞ-ın hüquq mühafizə orqanları əməkdaşları, eləcə də təcili tibbi yardım briqadası cəlb olunub. FHŞ-ın xilas ediciləri tərəfindən dağıntılar altında qalan insanların çıxarılması tədbirləri davam edir. Qeyd edək ki, düşmənin zərbələri nəticəsində yaşayış binalarının yaxınlığında olan mağazalara şəxsi avtomobillərə də ciddi ziyan dəyib.